Sabah. Paytaxt Bakıda sülh və qlobal təhlükəsizlik naminə dialoq, əməkdaşlıq və qarşılıqlı əlaqə mövzusunda 6-cı Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumu keçiriləcək. Forumda 100-dən çox ölkədən 700 mötəbər qonağın iştirakı gözlənilir. Dünya Azərbaycanı belə tanıyır. Mədəniyyətlər arası və dinlər arası dialoqun möhkəmləndirilməsinə böyük töhfə verən və dini mənəvi dəyərlərə dərin ehtiramının ifadəsinə çevrilən bir ölkə kimi. Paytaxtımızda mədəniyyətlər və sivilizasiyalar arası dialoq sahəsində keçirilmiş beynəlxalq səviyyəli tədbirlərdə müzakirə edilən mövzulara diqqət yetirəndə əmin oluruq ki, respublikamız dünyanın mədəni həyatının mərkəzinə çevrilib. Eyni zamanda qlobal problemlərin həllində platforma rolunu oynayır. Deyilənləri ümumiləşdirsək, vurğulaya bilərik ki, Azərbaycanda mədəniyyətlər arası dialoqun təşviqi məqsədi ilə həm beynəlxalq, həm də milli səviyyədə həyata keçirilən tədbirlər ölkəmizin qlobal arenada nüfuzunu artırmaqla yanaşı, xalqımızın milli həmrəyliyini daha da möhkəmləndirir və respublikamızı dünya mədəniyyətləri qovuşduran məkan kimi təqdim edir. Bugün başlayan bir proses deyil. Biz bilirik ki, Bakı prosesi 2008-ci ildə Cənab Prezident tərəfindən əsaslı qoyulan və hər il mütəmadi şəkildə bu çərçivədə keçirilən mötəbər tədbirlərlə dünyaya aydın mesajlar verilən önəmli bir prosesə çevrilib. Yəni burada ən əsas nöqtə bizi birləşdirən dəyərlər, bizi birləşdirən mədəni birlik, eyni zamanda kimliyimizə qayıdış dünyanın hər bir nöqtəsində sülhün və sabitliyin əsas zəmanəti ola bilər mesajıdır. Ölkəmizin mədəni və sivil həyatında mühüm rol oynayacaq daha bir tədbir də sabah baş tutacaq. Mayın 1-dən 3-ünə də ölkəmizdə təşkil ediləcək sülh və qlobal təhlükəsizlik naminə dialoq, əməkdaşlıq və qarşılıqlı əlaqə mövzusunda keçiriləcək 6-cı Ümumdünya Mədəniyyətlərarası Dialoq Forumunda 100-dən çox ölkəni təmsil edən 700 mötəbər qonağın iştirakı gözlənilir. Yüksək səviyyəli dövlət xadimləri, parlament rəhbərləri, dini liderlər, alimlər, jurnalistlər və müxtəlif etnik və mədəni qrupa daxil olan şəxslərdən ibarət iştirakçılar mənalı dialoq vasitəsilə sülh və qlobal təhlükəsizliyə doğru irəliləyişə nail olmaq üçün bir araya gələcəklər. Bətürə Nəbiyeva, Nadir Cəlilov, Space.